Ağstafa rayon icra hakimiyyətinin başçısı Nizaməddin Quliyev və onun birinci müavini Ramiz Tatarov saxlanılıblar. Yerli mətbuatda gedən məlumata görə, hər iki şəxs ötən gecə hüquq mühafizə orqanlarının əməkdaşlar tərəfindən saxlanılıb. Həbsin səbəbi korrupsiyadır. Nizaməddin Quliyev 8 ay əvvəl Ağstafaya icra başçısı təyin olunmuşdu. Bundan əvvəl o, Goranboy rayon icra hakimiyyətinin başçısı postunu tutub. Məlumata görə, Quliyev dünən axşam saatlarında Dövlət Təhlükəsizlik Xidməti əməkdaşları tərəfindən rüşvət alarkən cinayət başında yaxalanıb. Hazırda Dövlət Təhlükəsizlik Xidmətində saxlanılan başçının ətrafında axtarış və araşdırmalar davam etdirilir. Gün ərzində hadisə ilə bağlı rəsmi açıqlama veriləcək.